Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Son zamanlar bu fikir bir sıra ölkələrin müzakirə mövzusuna çevrilib. Bakıvs xəbər verir ki, həftəlik iş qrafiki 5-ci gün saat 12:00-da yekunlaşacaq. Hazırda Rusiya, Türkiyə, Gürcüstanda da 4 günlük iş rejiminə keçidlə bağlı məsələlər müzakirə mövzusudur. Mövzuya münasibət bildirən iqtisadçı ekspert Eldəniz Əmirov hesab edir ki, 4 gün işləyən insan 3 gün dincələcəyini bildiyi üçün daha məhsuldar nəticə göstərə bilər. Elə əksər şirkət və müəssisələri cəlb edən də məhz bu fikirdir. Eldəniz Əmirovun fikrincə, ölkəmizdə də bu sistemi tətbiq etmək mümkündür. Amma bunun üçün xüsusi təhlil elmi araşdırmalar lazımdır. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindənsə Xəzər xəbərə bildirildi ki, hələlik bu barədə heç bir layihə və ya qərar yoxdur.